Akademik Həsən Əliyev barədə kitabın alimin məzunu olduğu Azərbaycan Dövlət Aqrar Universitetində təqdimatı keçirilib. Əməkdar elm xadiminin həyat və yaradıcılığından 110 illik yubileyi ilə bağlı həyata keçirilən tədbirlərdən xatirələr monografiyada öz əksini tapıb. Akademik Həsən Əliyev Azərbaycan Dövlət Aqrar Universitetinin məzunudur adlı nəşrin təqdimatında elm fədaisinin yazdığı qiymətli əsərlərin bu gün də universitet müəllimlərinin stol üstü kitabı olduğuna diqqət çəkilib. Azərbaycan Dövlət Aqrar Universitetində onun adını daşıyan Ekologiya və Meşəçilik kafedrası, xüsusi auditoriya və 110 illik yubileyi ərəfəsində əsası qoyulan dendroloji bağ yaradılıb. Müəllifi Azərbaycan Dövlət Aqrar Universitetinin rektoru İbrahim Cəfərov olan kitabın hazırlanması Prezident İlham Əliyev tərəfindən akademikin 110 illik yubileyinin keçirilməsi barədə sərəncamından irəli gəlib.